Hamımız çox yaxşı bilirik ki, su olmasa həyat olmaz. Amma həqiqətən də suyun elə möcüzəvi xüsusiyyətləri var ki, bu xüsusiyyətlərdən hər hansı biri olmadığı təqdirdə yer kürəsində həyat olmur. Bunlardan biri suyun dövr etməsi ilə bağlıdır. Belə ki, hər saniyə 16 milyon ton su yer kürəsindən buxarlanır və hər saniyə yer kürəsindən düşən yağış damcıları təxminən saatda 8 kilometr sürətlə yer kürəsinə inir. Əgər biz yağış damcısı böyüklüyündə eyni həcmə, eyni kütləyə malik hər hansı bir cismi buluddan yer kürəsinə buraxsaq, həmin cisim getdikcə sürətlənər və təxminən saatda 500 kilometr sürətlə yer kürəsinə düşər. Amma yağış damcıları saatda 500 kilometr sürətlə yer kürəsinə düşmür. Əgər belə olduğu təqdirdə bu demək olar ki, hər bir canlıya mənfi təsir edərdi, çox böyük bir ziyan vurardı. Yağış damcıları yer kürəsinə düşəndə saatda 8 km sürətlə düşür. Çünki hər bir yağış damcısı buluddan çıxdığı zaman paraşüt formasını alır və saatda 500 km sürətlə deyil, saatda 8 km sürətlə yer kürəsinə inir. Bu, yer kürəsində ekosistemin mövcud olması üçün tələb olunan çox mühüm şərtlərdən biridir. Suyun digər mühüm bir xüsusiyyəti isə səthi gərilmə qüvvəsi ilə bağlıdır. Nədir səthi gərilmə qüvvəsi? Səthi gərilmə qüvvəsi sayəsində bunu biz özümüz də müşahidə edə bilərik. Su stəkanı səthindən daşmadan daha yuxarıya doğru qalxa bilir. Və çox həssas şəkildə bir sancaq və ya iynə qoysaq suyun səthinə qətiyyən batmır. Bu suyun səthi gərilmə qüvvəsidir. Və suyun səthi gərilmə qüvvəsi sayəsində su bitkilərdə yuxarıya doğru hərəkət edir. Əgər suyun səthi gərilmə qüvvəsi olmasaydı, o halda heç bir ağaclar və bitkilər mövcud olmayacaqdı. Çünki sırf bu qüvvə sayəsində cazibə qüvvəsinin əksinə olaraq su bitkilərdə yuxarıya doğru hərəkət edir. Bu xüsusiyyət olmadığı təqdirdə heç bir bitkilər də mövcud olmayacaq və yer kürəsində həyat mövcud olmayacaqdır. Bundan əlavə suyun digər bir möcüzəvi xüsusiyyəti isə onun donması ilə bağlıdır. Belə ki, məlum məsələdir ki, bütün mayələr temperatur aşağı düşdükcə sıxılır və bütün mayələr hamısı aşağıdan donmağa başlayır. Su da belədir, su da temperatur aşağı düşdükcə sıxılmağa başlayır, amma çox möcüzəvidir ki, müsbət 4 dərəcədən temperatur daha aşağı düşdüyü təqdirdə, müsbət 3, 2, 1 və 0 olduğu təqdirdə su genişlənir və gedir yuxarıdan donmağa başlayır. Digər mayələr isə bütün mayələrin hamısı temperatur aşağı düşdükcə sıxlaşır və aşağıdan donmağa başlayır. Su yeganə maddədir ki, yeganə molekuldur ki, su molekulları temperatur aşağı düşəndə genişlənir və yuxarıdan donmağa başlayır. Və bu yuxarıdan donmanın sayəsində qütblərdə okeanların səthi buz təbəqəsi ilə örtülsə də suyun altında müsbət 4 dərəcəlik bir temperatur olur ki, bu temperatur da həyatın mövcud olmasına imkan verir. Əgər su da digər mayələr kimi aşağıdan donsaydı, bu halda qütblərdən başlayaraq su donardı və bu donma daha da yer kürəsinə əhatə eləyərdi və heç bir günəş şüaları da, əgər yer kürəsi orbitində, hal-hazırki orbitində qalsaydı, günəş şüaları da yer kürəsindəki bu donmuş suyu, yəni buzu əridə bilməzdi. Əgər suyun bu müxtəlif xüsusiyyətləri birlikdə fəaliyyət göstərməsəydilər, yer kürəsi qayalıq bir planet olardı. Yer kürəsi qayalıq bir planetdir əslində, amma yer kürəsində torpaq var. Yer kürəsindən torpağın olmasına səbəb də yenə də sudur. Su sahib olduğu bir neçə xüsusiyyət sayəsində yer kürəsindən torpağın əmələ gəlməsində xidmət edir. Belə ki, su qayaların içərisində daxil olur, burada suyun çox yüksək axıcılıq dəyəri buna xidmət edir. Bu, suyun bir xüsusiyyətidir. Bu axıcılıq dəyəri sayəsində su qayaların çatlarından içəriyə doğru daxil olur və temperatur aşağı düşəndə suyun digər bir xüsusiyyəti olan müsbət 4 dərəcədən daha aşağı olduğu təqdirdə suyun genişlənməsi və buzun əmələ gəlməsi həmin o qayaları parçalayır və parçalanan qayaların daşınıb aşınması yer kürəsində torpağın əmələ gəlməsinə səbəb olur. Bu xüsusiyyətlərdən, suyun sahib olduğu bu xüsusiyyətlərdən hər hansı biri olmadığı təqdirdə yer kürəsindən torpaq əmələ gələ bilməyəcək, bitkilər olmayacaq və yer kürəsində ekosistem tamamilə məhv olacaqdır. Və dediyimiz kimi, suyun sahib olduğu bu xüsusiyyətlər ən yüksək uyğunluqda baş verir. Bununla bağlı Harvard Universitetinin məşhur professoru Henderson belə deyir. Suyun bu xüsusiyyəti 3 cəhətdən böyük əhəmiyyətə malikdir. Əvvəla, yer kürəsinin temperaturunu nizamlayır. İkincisi, canlıların bədənlərinin temperatur müvazinətini qoruyur. Üçüncüsü, meteoroloji dəyişkənlikləri dəstəkləyir. Bütün bu amillər ən yüksək uyğunluqda baş verir və başqa heç bir maddə bu cəhətdən su ilə müqayisə edilə bilməz. Və təbii ki, suyun hər hansı bir xüsusiyyəti olmadığı təqdirdə yer kürəsinə həyat bitir. Bu da suyun xüsusi olaraq insan həyatı üçün yaradıldığını göstərir. Təbiətdə, ekosistemdə mövcud olan bütün bu xüsusiyyətlər də alimləri heyrətləndirir. Bununla bağlı məşhur astronom Sir Fred Hoyle belə deyir. Fred Hoyle bir sözünə deyir ki, həqiqətlərin ağıl süzgəcindən keçirilməsi göstərir ki, üstün bir ağıl fizikaya, kimyaya və biologiyaya müdaxilə etmişdir və təbiətdə varlığından söz etməyə dəyər şüursuz qüvvələr yoxdur. Həqiqətlərin hesablanması ilə ortaya çıxan rəqəmlər o qədər ağlasılmazdır ki, məni bu nəticəni mübahisəsiz qəbul etməyə vadar edir.